Bismillahirrahmanirrahim. Rahman ve Rahim olan Allah'ın adıyla. Salamlayırıq sizi, əziz izləyicilərimiz. Xoş gördük hər birinizi 114 TV-nin efirində. Bugünkü verilişimizdə biz istəyirik ki, Qədir gecələrində icra olunan bir əməl, Qur'anı başın üzərinə qoyub dua eləmək barəsində bir qədər danışaq. Mübarək Ramazan ayının ən gözəl gecələrindən və ümumilikdə götürsək ilin ən özəl gecələrindən biri məhz Qədir gecəsidir və bu gecədə Qur'an-ı Kerim nazil olub. Qur'an-ı Kerim özü buyurur ki, İnnə ənzəlnəhu fi leylətil qadr. Həqiqətən də biz onu Qədir gecəsində nazil etdik. İlk öncə məlumat olaraq bildirmək istəyirəm ki, Qədir gecələrinin müstəhəb əməllərindən biri də Qur'an-ı Kerimin baş üzərinə qoyularaq dua olunmasıdır. Allahı and vermək və dua etmək. Bu əməl vacib əməl deyil. Yəni bunu heç kim vacib əməl kimi qəbul etməsin və heç kimə də bunu niyə vacib əməl kimi yerinə yetirirsiniz deyə irad tuta bilməz. Müstəhəb bir əməldir. Bəzən bu əməlin dinə zidd olduğunu, yanlış olduğunu, bidət olduğunu və faydasız bir iş olduğunu və sanki Qur'anla uzlaşmayan bir əməl olduğunu cəmiyyətə fikir şəklində ötürməyə çalışırlar. Lakin bu işin haram olmasına və icazəli olmamasına dair bir dənə də olsun nəqli və şəri dəlil gətirə bilmirlər. Sadəcə öz fikirlərinə əsasən bunu haram bilir və lazımsız hesab edirlər. Lakin bu əməl nə dinlə ziddiyyət təşkil etmir, nə də əsassız bir əməl deyil. Bu əməlin kökü Əhl-i Beyt imamlarından gələn hədislərə əsasəndir. Yəni hansısa alim tərəfindən icad olunmayıb. İcad olunsa da belə nöqsanı yoxdur, amma icad olunmayıb. Məsum imamlar tərəfindən bizə tövsiyə olunub. Əhl-i Sünnənin böyük alimlərindən hesab olunan İbn Kəsir özünün Əl-Bidayə və Nihayə adlı əsərinin 7-ci cildində səhifə 610-da qeyd edir ki, Əbu Salih Hənəfi belə nəql edir. Mən bir gün İmam Əlinin, Həzrət Əlinin Qur'anın müshəfini qaldırıb, başı üzərinə qoyaraq dua etdiyini gördüm. Həmçinin məşhur Şii alimi Seyid ibn Tavusun özünün İqbalul Əmal əsərinin 1-ci cildində səhifə 187-də belə bir hədis nəql olunur ki, Həzrət İmamı Sadiq əleyhissalam buyurdu, hacətin olanda Qur'an-ı Kerimi götürüb başının üzərinə qoyaraq belə dua elə. Mövzunun bu hissəsində mən qeyd eləmək istəyərdim ki, İslamın tərkibində çoxlu ibadət ritualları var. Məsələn, namaz. Namaz bəzi fiziki hərəkətlərin məcmusudur. Məsələn, namaz əsnasında biz səcdə eləyirik, rükû eləyirik, qiyam halında dururuq, təkbirətül ehram deyirik və yaxud həcc ziyarəti. Misal üçün, həcc ziyarətinin tərkibində müxtəlif cür fiziki əməllər var. Ehram bağlayırıq, mübarək Kəbə evini təvaf eləyirik, Səfa və Mərvə arasında səy eləyirik, təksir eləyirik, həmçinin Mina çölündə məsələn qurban kəsirik, şeytan daşlayırıq və s. Bütün bu fiziki rituallar ki, biz həm namazda, həm də həcc ayini vaxtı yerinə yetiririk. Yəni, bütün bu fiziki rituallar hamısı bizə mənəvi bir məsələni təlqin eləmək üçündür. O zaman biz belə deyə bilərik, əgər bizim qəlbimiz Allaha böyük hesab edirsə və özümüzü Allahın bəndəsi biliriksə, o zaman bizim Allaha səcdə etməyimizə, yəni fiziki olaraq Allah qabağında əyilməyimizə nə ehtiyac var? Əsas o deyilmi ki, qəlbimiz əyilsin? Cavab budur ki, fiziki olaraq səcdə prosesi və yaxud da fiziki olaraq hər hansı bir dini ritual baş verməlidir ki, həmin o dini ritualın bizim mənəviyyatımıza təsir etməsi prosesi baş tutsun. Yəni, qısa olaraq, bütün fiziki rituallar bizim mənəviyyatımıza təsir etmə gücünə malikdir və Qur'anı baş üzərinə qoymaq da məhz bu rituallardan biridir ki, Qur'anı olan məhəbbətimizin, hörmətimizin təcəssümüdür. Biz bununla demək istəyirik ki, Qədir gecələrində nazil olmuş Qur'an-ı Kerim bizim üçün başımız qədər əzizdir, başımızdan da ucadır, bizim üçün başdır, yol göstərəndir, başımızı onun yoluna qoymağa biz hazırıq və onu daim özümüzdən də belə uca tuturuq. Əgər kimsə desə ki, Qur'an-ı Kerimə olan məhəbbəti belə ishar eləməyə ehtiyac yoxdur, ona əməl etmək lazımdır, Qur'anı qəlbən sevmək lazımdır, biz də sual veririk ki, o zaman Allahı sevmək kifayət deyilmi?
Yaxşı insan olmaq kifayət deyilmi? Niyə biz gündə 5 dəfə namaz qılırıq, səcdə eləyirik, rükü eləyirik? Niyə biz bu fiziki prosesləri həyata keçirdirik? Yəni fiziki olaraq Allaha hörmət qoyduğumuzu isar eləyirik? Niyə Quran-ı Kərim başa qoyulduğu zaman irad tutan insanlar insanın fiziki olaraq Allaha belə deyək, səcdə etməsini, yəni Allaha hörmət göstərməsini, təzim göstərməsinə irad bildirmirlər? Çünki bunlar hər ikisi demək olar ki, eyni mənaya, eyni mahiyyətə xidmət edən əməllərdir. Yəni Quran-ı Kərimin baş üzərinə qoyulması, Qurana hörmətdirsə, Allah qarşısına səcdə olunması həm də Allaha hörmətdir, bir növ ibadət formasıdır. Və Quran-ı Kərimə olan bu hörmət ayini də özü əslində sağlam ağlın da göstərişidir. İkincisi isə Quran-ı Kərimi başın üzərinə qoyan şəxs belə bir söz demir axı ki, Qur'anı oxumaq lazım deyil, onu ancaq başa qoymaq lazımdır. Yəni, hansı bir Qur'anı başa qoyan şəxsdən belə bir söz eşitmişsiniz ki, o desin ki, Qur'anı ancaq başa qoymaq lazımdır, onu oxumaq lazım deyil. Quran ümumiyyətcə götürülsə, oxunmaq və əməl olunmaq üçün göndərilib. Biz bu barədə yadınıza gəlirsə, Quranın təyinatı verilişində danışmışdıq. Quranın başa qoyulması ilə onun oxunmaq üçün göndərilməsi prinsipi qətiyyən ziddiyyət təşkil eləmir. Bunları bir-birinə zidd göstərməyin özü absurddur. Lakin qəribə burasındadır ki, Qurana belə zahiri hörmət göstərildiyini görən zaman bəzilərinin yadına Quran oxumaq düşür. Yəni, Qurana hörmət qoymaq, Quranı baş üzərinə qoymaq, Quranı oxumaqla təzad təşkil eləmir, nə də Quranı oxumağa mane deyil. Quranı başa qoymaq, bu yolla ona ehtiram göstərmək, əsla onu oxumaq lazım deyil, fikrini yaratmalı deyil və əgər kimsə bu fikrə gəlirsə, bu fikrin özü qərəzli bir məsələdir. Quranı başa qoymaq, Quran qarşısında bir təvazükarlıq əlamətidir. Qurana təzim əlamətidir, Qurana hörmət əlamətidir. Bu sadə həqiqəti, çox sadə həqiqətdəsinə bu sadə həqiqəti anlamayan insanlara demək istərdik ki, məsələn, təsəvvür edin ki, siz öz atanızı çox istədiyinizi hər yerdə deyirsiniz. Atanızla fəxr edirsiniz, atanıza olan sevginizi biruzə verirsiniz. Lakin atanız evə daxil olan zaman əsla ona hörmət əlaməti olaraq uzandığınız yerdən ayağa qalxmırsınız, zahiri ədəb və hörmət qaydalarına riayət etməyi özünüzə sığışdırmırsınızsa, o zaman sizin atanıza olan sevginiz sual altına düşür və sizin səmimiyyətinizə inanmaq olmaz. Və təsəvvür edin ki, belə bir şəxs deyir ki, ata otağa daxil olan zaman ayağa durmaq Quranda yazılmayıb. Bəli, yazılmayıb, amma Quranın ümumi möhtəvasını, ümumi mahiyyətini anlayan şəxs çox asan bir şəkildə başa düşər ki, atanın ayağına qalxmaq, ataya hörmət əlaməti olaraq ayağa durmaq Quranın prinsipi də elə. Vacib deyil ki, Quran məhz bunu xüsusi olaraq vurğulasın ki, ata içəri daxil olanda ayağa qalxmaq lazımdır. Və sonda qeyd eləmək istəyirəm ki, bir tutaq ki, məsələn, bəzi kəslər Quranın başı üzərinə qoyub dua eləmir. Özü bilər. Bəs o zaman niyə bu işi icra eləyən insanlara tərəf daş atırlar? Niyə əsəbidirlər? Niyə onların, nədir onların ümumiyyətcə narahat eləyən? Bir dəstə insanın Qurana belə zahiri hörmət nümayiş elətdirməsi niyə bəzi insanları narahat eləsin axı? Niyə Qurana qoyulan bu hörmət həzm oluna bilməsin axı? Niyə bunu belə təqdim etməyə çalışırlar ki, Qurana baş üzərinə qoymaq lazım deyil, onu oxumaq lazımdır? Məgər bunun əksini kimsə iddiam elədi? Axı, absurddur. Axı, bu sadə həqiqəti anlamaq elə də çətin deyil ki, bu sadəcə Qurana zahiri bir hörmət nümayiş elətdirməkdir. Necə ki, səcdə vasitəsilə biz bunu Allaha edirik və digər və s. Yəni, niyə görə, bax bu sual çox önəmlidir, buna xahiş edirəm diqqətlə qulaq asın. Niyə görə bizim bu qədər sevgi və hörmətlə dolu olan bir dinimiz buz kimi soyuq, ruhsuz və hərarətsiz bir vəziyyətə salınır? Bunlar hamısı mühüm suallardır və birbaşa insan mənəviyyatının sağlam olmasıyla əlaqəlidir. Məsələn, biz hər bir zaman ölkə başçımızın məsidlərə etdiyi səfərlər zamanı, bunu biz dəfələrlə tez-tez görmüşük, məsidlərdə ona təqdim olunan, hədiyyə olunan Qur'an-ı Kərimi öpərək gözünün üstünə, alnına qoymasının şahidi olmuşuq. Bu, adi bir ehtiram qaydasıdır. Hörmət nümayiş elətdirməkdir, sevgi nümayiş elətdirməkdir. Bunu anlamaq üçün də dahi filosof olmağa ehtiyac yoxdur. Sadəcə, bəzilərinin dərdi məhz ali dəyərlərə, xüsusən Qur'an-ı Kərimə qarşı bu zahiri ehtiram və hörməti aradan aparmaqdır və sıradan bir şeyə çevirməkdir Qur'an-ı Kərimi.
Sadəcə bunu çox məharətlə din pərdəsi altında eləyirlər və avam insanları da çox rahatlıqla aldada bilərlər. Və son olaraq bunu demək istərdim ki, tutaq ki, siz bu əməli icra etmirsiniz, etmək istəmirsiniz. Bu sizin öz işinizdir. Amma edən insanlara qarşı hörmətlə davranmaq sizin mənəvi bir vəzifənizdir. Quranı baş üzərinə qaldırıb dua eləyən insanı dindən çıxmış elan etmək, bidətçi elan etmək, müşrik demək və bu əməli lazımsız bir əməl kimi sanki təqdim etməyə çalışmaq əslində Qurana qarşı olan sevgini tənqid etməkdir və Qurana qarşı olan zahiri ehtiram əlaməti olan, zahiri ehtiram təcəssümü olan bu məsələni, bu ritualı tənqid etməkdir. Ona görə də mən hər bir müsəlmanı istənilən bir fikir qarşısında obyektiv düşünməyə dəvət edirəm və Qədr gecələrində icra olunan bu əməl heç də qəti surətdə İslamın heç bir prinsipi ilə ziddiyyət təşkil etmir. Qur'an-ı Kerimin heç bir ayəsi ilə zidd deyil. Peyğəmbər sallallahın sünnəsinə zidd deyil. Tam əksinə, Peyğəmbərin sünnəsini və Qur'anın mahiyyətini, yolunu, onun ruhunu anlayan insanlar bu əməlin də İslamla uyğun gəldiyini çox rahat bir şəkildə başa düşə bilərlər. Və sonda Allah bu mübarək günlərin hörməti xatirinə bütün müsəlmanların xeyirli dualarını qəbul eləsin. Allah bu gecə nazil olan, bu gecələrdə nazil olan Qur'an-ı Kerimin hörməti xatirinə bizi Qur'an-ı Kerimi oxuyub, anlamağa çalışıb, əməl eləyənlərdən və Qur'ana həmişə sevgisini, dəyərini zahirən göstərən insanlardan qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullah və bərəkətuhu.